Rayda xanım deyirəm, oğlun sən necə tərbiyəlidir? Hə, danışmışam. O gün getmişəm. Dedi. O gün gəldi, müsəlmanım o günü. Qonaqlarım gəlib bağa, bağa gedirəm. Birdən yadıma düşdü ki, onu almamışam, bunu almamışam. Vay, öbürsünü də almamışam. Əsas şeylər, meyvə almamışam, qarpız almamışam. Tez maşını saxladım, özümü verdim Avaşnoya. Avaşnoya tərəvəz saxlan yerə. Onu aldım, bunu aldım, bunu aldım. Maşını da biraz aralda saxlamışam. Belə qaldım ki, ben bunları necə aparacağım? Bak, bir de gördüm bir tane cavan oğlan. Salam əleyküm Elgiz bəy. Yapışdısım qalardan. Alo olsun. Hə, qarpızı götür, görmədim. Mən nə bilim ki, bu Rayda xanımın oğlu ki, ağlıma gəlməz. Apardı maşına, uşaq onu park içi dayandı, mənim kömək elədi. Hələ maşını çəkdim, artıq yola çıxanda dedim, ay oğlu, Allah səndən razı olsun, Allah sənin köməyin olsun. Bu gördü ki, mən bunu tanı, bu elə bil ki, mən tanımışam. Balaca, bu qızıdır, baba bu oğlan. Maşallah, yaraşıqlıdır. İndi mən bundan da... Olmazdı ki, elə sonra göstərim. Canım, çox sağ ol, Allah köməyin olsun. Üzr istəyirəm. Nəsə, doyur ki, bax, indi bundan... Yox, bu da elə, biraz da bax böyükdür. Saqqallı, buğulu. Xoşuna gəlmir, hə, efir? Bir kişi, hə, artıq vaxt gəlib çatıb da onu da evləndirmək lazımdır. Sağ ol. Evləndirmək, demişəm, sənin toyunda gör, fəqan qopalacaq. Maşallah, Rayda xanım eşitdirmərsən ki, o boyda oğlu var. Allah, and olsun. Maşallah, bu qadın da, biz qocalıb bu yana gedirik, o təzdən bu yana qayıdır. Cavan bu tərəfə qayıdır. Ay, maşallah, deyim, də görürsünüz ki, Elgiz, yazdılar Instagramda, siz niyə qoca almırsınız? O söz mənə o qədər pis təsir eləyir də. Deyirəm, siz mənim nəyvə lazım, mən cavanam, qocayam, nəyvizə lazımdır da mən. Niyə axı mənim qoca almağımı, niyə mənim yaşa dolmağımı istəyirsiniz? Hər yaşın öz gözəlliyi var, Allah bizə can sağlığı versin. Biz yaşayaq, o hər il belə yaşımızın üstə yaş gəlsin, amma ruhən sağlam, bədənimiz sağlam, nə bilim, düşüncələrimiz sağlam olsun və həmişə gənc və gözəl olaq.